Mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində kubcalı 6 qaraj, 4 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağın kubcasıdır. Ətrafı yaşayışdır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Sağ tərəfdən evin arxa hissəsinə keçid mümkündür. Qarajla birlikdə 2-3 maşın rahatlıqla daxil olur. Həyətə girişdə sol tərəfdə besetkada inşa olunub. Həyət qapısı jalüz qapıdır. Ağac və güllər də əkilib. Qiyməti 125 min manat. Yerləşmə yeri Məhəmmədi qəsəbəsi. Dəhliz pol laminatdır. Sağda qonaq otağı yerləşir. Bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə solda isə mətbəx. Qiyməti 125 min manat, sənəd kubcadır, yerləşmə yeri Məhəmmədi qəsəbəsinin giriş hissəsidir.